vakti beşer şad ol. Mevludu peygamberdir. Her cövrüden azad ol. Mevludu peygamberdir. Şöv giydine seyyad ol. Derbi otsu o güne. Mevludu peygamberdir. Bu hisseye ustad ol. Mevludu peygamberdir. Bir gündü ki göz açmış dünyaya beşer şahi. Hem alilere ali, hem de dahilere dahi. Kimdir o? O kesti ki dərk eylədi Allahi. Yad eylə onu, yad ol. Mövludur Peygamber. Sizden gələcəyini bir sən yadırsınlar. Peygamberi yad eləyinlə, ona xatı sən yadırsınlar. Dünya özü heç neydi? Bu oldu ona zillet. Ne bəxtəvər idini olmuş bizə də qismet. Üst tut o qədər nakə, elmindən ilə ibret. Bərbadsan, abad ol. Fətmürsən, darlısan, bərbadsan da. Bərbadsan, abad ol. Çünkü mövludur Peygamber adamı abad edilir. Bərbadsan, abad ol. Mövludur Peygamberdir. Bu gün ne güzeldir ki, bütler aradan getdi. Her nuru əyan oldu. Küfrün gecesi bitti. Çünkü bu adı tuttu, şeytan onu tərk etdi. Gel tazeden icad ol. Mövludur Peygamberdir. Şanında onun nazi Kur'an'da neçə ayet, rəhmet buludu salmış, hər dən başına sayet. Bu şəxsə həlim olsun, getməz əməyin zayet. Salih sözünə şad ol, mövludur Peygamberdir. Bir kəsdir ki, Peygamber həm dahidir, həm sadə. İnsanlığa mənadır, hər hikməti dünyada. Sən də buna cəhd eylə. Şövriyle yetiş dağda, xalqa əsr ölad ol. Mövludur Peygamberdir. Bir ildə neçə xoş gün, Sultan bu günə vail. Sərdarı Peygamberdir, Həzrət Əliyə qail. Şəhərində bu bayramın, bir sözdür bir adı, öz nəfsində cəllad ol. Mövludur Peygamberdir, xalqa əsr ölad ol. Mövludur Peygamberdir, bayramımız mübarək.